HD ayma keçid üçün təlimat. Azərbaycan televiziya kanallarına HD ayımda baxmaq üçün göstərilən sadə addımları atmaq kifayətdir. DVB-S2 MP4 formatı dəstəkləyən siqnal qəbul edicisini əldə edin. Televizorun HDMI girişinin olmasından əmin olun. Televizorun qəbul edicisində HDMI ilə bağlantı portunu seçin. Menüyə daxil olub manual rejimdə göstərilən parametrləri əlavə edib yenidən axtarış verin. Kanalların bir qismi üçün tezlik bölməsinə 11175 yazın. Simvol sürəti bölməsinə 30000 yazın. Polarizasiya bölməsinə H yazın. Digər qism kanallar üçün isə tezlik bölməsinə 11025 yazın. Simvol sürəti bölməsinə 12698 yazın. Polarizasiya bölməsinə V yazın. Kanallar qəbul edicidə yığıldıqdan sonra avtomatik olaraq televiziya kanalında görünür. Qeyd: DVB-S2 rəqəmsal qəbul edici bloku olan müasir televizorlarda əlavə siqnal qəbul ediciyə ehtiyac yoxdur. HD formata keçməzdən öncə əmin olun ki, televizorunuz və ya siqnal qəbul ediciniz DVB-S2 MP4 formatını dəstəkləyir. Qəbul edicilərdə konfigurasiya fərqli ola bilər. Göstərilən ardıcıllıq bütün smart TV-lər üçün eyni olmaya bilər.